Hər vaxtınız xeyir. Realın efirində Natiq Nailoğlu və bugün məhz bu dəqiqədə efirdə olmağımız təsadüfü deyil. Çünki neçə gündür artıq gündəmdə olan bir məsələni müzakirə eləyəcək. Bilirsiniz ki, noyabr ayının 19-unda Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Belarusa rəsmi səfəri çərçivəsində prezident Aleksandr Lukaşenko ilə geniş tərkibdə görüş keçirdi və bir çox məsələlər müzakirə edildi həmin bu səfərdə. Bundan başqa elə səfər çərçivəsində bir çox sahələrdə sənədlər də imzalandı. Və təbii ki, bizim bugün müzakirə edəcəyimiz mövzu bu hərbi tərəfdaşlıqla bağlı və əməkdaşlıqla bağlı imzalanan sənədlər idi ki, bunu da müzakirə edəcəyimiz şəxs Cəlil Xəlilovdur, Azərbaycan Veteranlar Təşkilatının sədri müavini polkovnik. Hər vaxtınız xeyir olsun. Və Belarus-Azərbaycan hərbi əməkdaşlığını müzakirə edəcəyik öz yerində, amma Azərbaycan-Belarus tərəfdaşlığı, dostluğu təbii ki, təkcə hərbi sahədə deyil, bir çox sahələrdə var. Gəlin kiçik, qısa olaraq bir Azərbaycan-Belarus dostluğunun tarixinə nəzər salaq. Bəli, Azərbaycan-Belarus dostluğu çox qədimdir. Həmi götürsək elə 2-ci Dünya Savaşında, minlərlə Azərbaycanlı Minski şəhərinin Alman faşistlərindən azad olunmasında, Brestin azad olunmasında aktiv iştirak ediblər. Minlərlə Azərbaycanlı orada iştirak edib, onlardan onu Sovet İttifaqı qəhrəmanı adına layiq görülüblər. Bu günləri onlarla Azərbaycanlıların abidələri Belarus şəhərlərinin, kəndlərinin, rayonlarının azad olunmasında iştirak edilmiş Azərbaycanlıların orada abidələri var. Bunlar onu yaxşı xatırlayırlar. Məsələn, Həzəslanov kimi iki dəfə Sovet İttifaqı qəhrəmanının orada abidəsi var. Rəfiyevin orada, Aslan Vəzirovun abidəsi var orada. Onlar Sovet İttifaqı qəhrəmanlarıdır. Və bu dostluq münasibətləri ilə bugünə qədər də davam edir. Həmi hərbi sahədə, həmi iqtisadi sahədə, həmi diplomatik sahədə Azərbaycanı bilirsiniz ki, Azərbaycan Respublikasının prezidenti ilə Belarus Respublikası prezidenti arasında təkcə əməkdaşlıq yox, həm də möhkəm dostluq əlaqələri mövcuddur. O dostluqda elə özünü bu əlaqələrin möhkəmlənməsinə kömək edir. Bilirsiniz ki, beynəlxalq məsələlərdə, elə Qarabağ məsələsinin özündə Belarusiyanın mövqeyi bizim üçün çox vacibdir. Siz görürsünüz ki, bütün məsələlərdə Azərbaycanın ərazi bütövlüyünü Belarusiya həmişə dəstəkləyir və bu yaxında elə Təhlükəsizlik Şurasında da Ermənistan çox istəyirdi ki, davam etsin orada, o Təhlükəsizlik Şurasına rəhbərlik etsin, onların necə deyim, sədrlik onlarda qalsın. Bəli, elə yeri gəlmişkən, həmin bu səfərdən görüntülər var idi. Azərbaycan prezidentinin Belarusa səfəri və Aleksandr Lukaşenko ilə görüşü. Yeri gəlmişkən, siz qeyd elədiniz bir çox sahələri ki, Belarus hər zaman Azərbaycana necə münasibət bəsləyib Azərbaycan-Belarus dostluğu və əməkdaşlığı. Gəlin, bir də bu hərbi əməkdaşlıqdan danışaq. Çünki Azərbaycan müharibə şəraitində yaşayır. Ümumiyyətlə, yəni Qafqazda bu son dönəmlər sabitlik var bir az, amma istənilən halda müharibə qaçılmazdır, xüsusilə də Dağlıq Qarabağ bölgəsində ki, bizim torpaqlarımız Ermənistan tərəfindən işğal olunub. Bu hərbi əməkdaşlıq Azərbaycan üçün hansı müsbət nəticələri verir? Müsbət nəticə ondan ibarətdir ki, Belarusiya hərbi texnikası bu günləri dünya bazarında özündən yer tutan bir ölkə kimi sayılır. Yəni, onların istehsal elədiyi hərbi texnikalar müasir texnikalardır. Çünki Belarusiya çoxlu aparıcı dövlətlərlə əməkdaşlıq eləyir. Məsələn, Pakistan kimi, Çin kimi və yaxud da ki, Polşa kimi
Ondan sonra Rusiya kimi ölkələrlə əməkdaşlıq eləyirlər və onların istehsal elədiyi texnika bu günləri Azərbaycan üçün vacibdir. Vacibdir, ona görə Azərbaycan onlarla əməkdaşlıq eləyir və onların texnikasından bu günləri Azərbaycan ordusunda istifadə olunur. Və əməkdaşlıq bir neçə istiqamətdə orada gedir. Həmi müdafiə nazirləri səviyyəsində, müdafiə nazirləri, siz MDB müdafiə nazirlərinin şurasında onlar əməkdaşlıq eləyirlər. Baş qərargah rəisləri səviyyəsində eləyirlər. Tabi yerlərdə vayenni, hərbi ataşələr səviyyəsində əlaqələr var və təchizat məsələlərində Azərbaycan ordusunun bu günləri tələb olunan silah sursatının bəziləri Belarusiyadan alınır. Çünki ən müasir tələblərə cavab verən texnikalar ki, hansı ki Azərbaycanın maraq dairəsindədir, onlar Azərbaycanın Müdafiə Nazirliyi rəhbərliyi tərəfindən, texniki ekspertlər tərəfindən öyrənilir, təkliflər verilir və onlar Azərbaycana alınır. Və Azərbaycanda müəyyən qədər o texnikalar var ki, hansı ki onlar modernləşdirilməlidir. Modernləşdirilməkdə də Belarusiya Azərbaycanda bu sahədə aktiv iştirak eləyir, onların müasirləşdirilməsində iştirak eləyirlər. Və bu yaxında da siz gördünüz paradda da Azərbaycan Belarusiyanın istehsal elədiyi məsələn texnika raketlər Azərbaycanda nümayiş olundu. Məsələn Balenes tipli raket kompleksinin Azərbaycanda nümayiş olunması və yaxud da onun Azərbaycana gətirilməsi, istifadə olunması və yaxud da ki, götürün hava hücumundan müdafiə hücumu üçün istifadə olunan qurğuların, sonra radarların, müxtəlif radarların, o müasir radarların oradan, onlardan alınması məsələsidir. Və yaxud da ki, hərbi ilə kadr məsələlərinin hazırlanması məsələsində təkcə Müdafiə Nazirliyi ilə onlar Belarusiya ilə biz əməkdaşlıq eləmirik. Bizim hərbi yönümlü strukturlar var ki, məsələn, Daxili Qoşunlardır, Fövqəladə Hallar Nazirliyidir, Sərhəd Qoşunlarıdır, Belarusiyanın müxtəlif qurumları ilə əməkdaşlıq edirlər və onlardan lazım olan texnikalar və yaxud da kadrların müəyyən qədər hazırlanmasında istifadə olunur. Bizim məsələn müəyyən kadrların onlarda hərbi məktəblərdə, hərbi akademiyalarda oxumasında biz onlardan əməkdaşlıq eləyirik. Və bu da çox mühümdür bizim üçün, çünki nəyə görə ki, Belarusiyanın, Azərbaycan həmi dostluğu mövcuddur, iqtisadi əlaqələri mövcuddur, hərbi əlaqələri mövcuddur. Bu əlaqələr də Azərbaycanın həmi MDB məkanında, həm də dünya ölkələrində Azərbaycan ordusunun möhkəmlənməsinə öz tövbəsini verir. Cəlil müəllim, əgər hərbi sirr deyilsə, bəzi məqamlar var ki, bunlar təbii ki, bəzi hərbi texnikalar var ki, onların adının açıqlanması və ümumiyyətlə xarakteristikasının açıqlanması bu qadağandır. Əgər hərbi sirr deyilsə, Azərbaycan Belarusdan hansı hərbi texnikaları alır? Və ümumiyyətlə, bu hərbi texnikaları ki, alırıq da, bunun etibarlılığı nə qədər belə deyək, yüksək dərəcədədir? Hansı dərəcədədir? Say tərkibi barədə, hansı miqdarda alınması barədə fikirlərin səslənməsinin əleyhiniyəm. Amma məsələ belədir ki, bu texnikalar bizim hərbi ekspertlər tərəfindən, Müdafiə Nazirliyinin ekspertləri tərəfindən öyrənilir və Azərbaycana tələb olunan və orada təlimlərdə bunlar nümayiş olunur, nümayiş etdirilir və bunların imkanları, texniki imkanları öyrəniləndən sonra Azərbaycan bu məhsulları, bu texniki vasitələri Azərbaycan ordusu üçün alır. Demək olar ki, yəni o texnikalarda bu günləri təlimlərdə də özünü göstərir, apler döyüşlərində də onların bəzilərindən istifadə olundu, onlar texniki imkanları, yəni göstəriciləri yüksək olduğuna görə biz onlardan əməkdaşlıq eləyirik və bu sahədə onların həmi ekspertləri Azərbaycanda gəlirlər, onların nümayişlərində də iştirak edirlər. Biz müəyyən çatışmamazlıqları onlardan müzakirə eləyirik. Ən müasir variantları, ən müasir o
modern imkanlarını öyrənəndən sonra Azərbaycan onlardan müqavilələr bağlayır. Elə Azərbaycan Respublikasının prezidentinin bu yaxında Belarusiya səfərində xüsusi memorandum imzalandı və Ali Başkomandan xüsusi qeyd elədi ki, bu memorandum yaxın günlərdə müqaviləyə çevriləcək. Yəni əməkdaşlıq o qədər realdır ki, yəni o həmin texnikalar Azərbaycan ordusu üçün lazım olduğu qədər alınır və istifadə olunur və göstəricilər də yüksəkdir. Aydındır və ümumiyyətlə indi biz danışdıq Azərbaycan-Belarus hərbi əməkdaşlığı, amma bir də mənə maraqlı olan bir suala almaq istədiyim cavab var. Ümumiyyətlə Azərbaycan hansı ölkələrlə hərbi əməkdaşlığı ilə? Belə deyək də, hərbi ticarət var Azərbaycan və hansı ölkələr arasında? Bəli, çoxlu ölkələrlə Azərbaycanın bugün ordusunda təkcə Belarusdan nədir alınan texnikalar deyil. Azərbaycan əməkdaşlıq eləyir, həm Rusiya ilə əməkdaşlıq eləyir, həm Çin ilə əməkdaşlıq eləyir, Pakistan ilə əməkdaşlıq eləyir, İsrail ilə əməkdaşlıq eləyir, çoxlu dövlətlərlə əməkdaşlıq eləyir, qonşu İran ölkəsi ilə əməkdaşlıq eləyir. Yəni, müasir Azərbaycanın o tələbatına uyğun texnikaları ən aparıcı, ən sınaqdan keçmiş ölkələrin müasir texnikalarını alır və Azərbaycan ordusunun təchizatı da sizə məlumdur ki, bu günləri Azərbaycan ona görə sayılıb seçilən ölkələrdən biri hesab olunur. Dünya ölkələrində, ölkələrin 50 ölkə arasında güclü orduya sahibdir və bu elə texnikaların imkanlarına görə, sonra əskərlərimizin, zabitlərimizin mənim psixoloji durumuna görə, hərbi hazırlığına görə, döyüş hazırlığına görə. Yəni, bu əməkdaşlıq çox ölkələrlə var, amma məsələn, Ukrayna ilə, Belarusiya ilə, Rusiya ilə da keçmiş MDB dövlətləri ilə əməkdaşlıq var və gələcəkdə də davam edəcək. Onlar həm də təkcə Azərbaycanı həmi siyasi cəhətdən beynəlxalq təşkilatlarda Azərbaycana dəstək verirlər. Bilirsiniz ki, Belarus Respublikasının prezidenti dəfələrlə Azərbaycanın ərazi bütövlüyünün dəstəklənməsində. Buna görə bəzən qonşu ölkələrin, Ermənistan buna görə incir, Azərbaycanın bu qədər dəstək verən xarici ölkələr var. Bu da Azərbaycan dövlətinin apardığı xarici siyasətin, diplomatiyanın qələbəsi hesab etmək olar. Azərbaycan Respublikasının prezidenti xarici dövlətlərlə apardığı işlərin nəticəsi kimi bunu qeyd eləmək olar ki, çoxlu dövlətlər bu günləri Azərbaycanın ədalətli mövqeyini tanıyırlar, Azərbaycana dəstək verməyə hazırdılar və həmi hərbi cəhətdən, həmi iqtisadi cəhətdən, həmi siyasi cəhətdən kömək etmək istəyirlər, amma geç tezdə Azərbaycan istədiyinə nail olacaq. Qarabağ məsələsini bütün imkanlardan, həmi hərbi qüdrətini gücləndirməklə, həmi siyasi diplomatik əlaqələrini gücləndirməklə həllinə nail olacaq. Biz sadəcə olaraq buna çox sevinərik və inşallah deyirik ki, bu o qədər də uzaqda deyil həmin gün. Və deyirik ki, müxtəlif ölkələrlə Azərbaycan hərbi əməkdaşlıq eləyir, Azərbaycan müxtəlif ölkələrdən hərbi sursat, texnika alır. Bəs həmin o ölkələr Azərbaycanın hansı istehsalı olan hərbi texnikanı almaqda maraqlıdırlar və ümumiyyətlə Azərbaycanın bu sahədə belə deyək, yəni hərbi sahəsində hansı kəşfini öyrənməkdə maraq göstərirlər və yaxud da yeniliklərini? Maraq, siz bilirsiniz ki, bir neçə il bundan öncə Azərbaycan Respublikasının prezidenti Ali Başkomandanın strateji addımlarından biri Azərbaycanda Hərbi Sənaye Nazirliyinin yaradılması idi. Artıq bu axırıncı dəfə bilirsiniz ki, Azərbaycanda hərbi sərgi keçirildi. Hərbi sərgidə artıq Azərbaycan istehsal elədiyi hərbi texnikaya qonşu dövlətlərdən maraq göstərənlər var. Yəni, artıq indi mən
onlar danışıqlar aparırlar, ekspertlər səviyyəsində görüşlər keçirirlər. Azərbaycanın çoxlu istehsal elədiyi silah sursatlar var ki, beynəlxalq bazarda maraq göstərənlər var və bu da Azərbaycana çox xeyirlidir. Həm iqtisadi cəhətdən və ən qədər indi biz xarici əlaqələrimizi danışdıq, xaricdən aldığımız silahları danışdıq, amma bu nazirliyin yaradılmasında çox böyük perspektiv nəzərə alınıb ki, siz bilirsiniz ki, münaqişə zonalarına bəzən hərbi sursat silahın satmasından imtina eləyən ölkələr olur. Beynəlxalq təşkilatlar buna embargo qoyurlar, zaprit qoyurlar ki, bunlar həmin münaqişə zonalarına silah sursat satmasınlar. Azərbaycan təkcə də tək xarici dövlətlərdən asılı vəziyyətdə deyil. Həm də arxayında öz istehsal elədiyi silah sursatlara. Təkcə həmin özünü təmin eləyir, ordusunu təmin eləyir. Təkcə Azərbaycanın ordusunu, sərhəd qoşunlarını, daxili qoşunları, Fövqəladə Hallar Nazirliyini təmin eləyir. Həm də ki, çətin dövrdə öz ölkəsinə lazım olan sursatları istehsal etmək bacarığına, qabiliyyətinə o nazirlik mövcuddur. Həm də iqtisadi baxımdan özümüzün istehsal elədiyi silah sursat daha əlverişlidir və onun əlavə xarici ölkələrə satışı da müəyyən Azərbaycan büdcəsinə gəlirlər gətirir, Azərbaycanın hərbi sənayesinin inkişafına öz tövbəsini Aydındır. Və az əvvəl qeyd elədim ki, yəni salamlaşarkən qeyd etdim ki, siz həm də deməli veteranlar təşkilatının sədri müavinisiniz və bildiyim qədərilə Moskvada bu yaxınlarda veteranlarla bir görüş keçirildi. Həmin bu görüşün detalları mənə maraqlıdır. Nəyi müzakirə etdiniz? Ümumiyyətlə nəyi danışdınız? Yaxın gələcəkdəki hədəf nədir? Bəli, hədəf biz elə bir neçə keçən bu ayın əvvəllərində bizim təşkilatın 30 illiyini qeyd elədik və 30 illiyə dünyanın 22 ölkəsindən, xarici ölkələrdən veteranlar təşkilatının sədrləri, nümayəndələri, beynəlxalq veteranlar təşkilatının sədri qonağımız oldu və 3 gün bu tədbirlərdə iştirak elədilər və 30 illiyin yekununda da biz beynəlxalq bir konferans keçirdik. Bu, dünyada olan təhlükələrə qarşı mübarizə bir konferansı idi. Biz orada Qarabağ məsələsini də o veteranlar təşkilatı ilə müzakirə elədik, beynəlxalq təşkilatı ilə müzakirə elədik. Beynəlxalq təşkilata Azərbaycanın ədalət mövqeyini çatdırdıq və o cümlədən biz xarici dövlətlərin 37 ölkənin veteranlar təşkilatı ilə əlaqə saxlayırıq, əməkdaşlıq edirik. O cümlədən MDB dövlətlərinin veteranlar təşkilatının mən də sədrdə rəyasət heyətinin üzvüyük, orada keçirilən tədbirlərdə iştirak edirik. Təbii ki, son dövrlərdə əsasən keçirilərdən indi tədbirlər elə bu MDB məkanında olan konflikt zonalardır, müharibə ocaqlarıdır. Bunların qarşısının alınması barədə təkliflərin hazırlanmasıdır, aparıcı dövlətlərə təkliflərin verilməsidir ki, bu münaqişələrin qarşısı necə alınsın. Bir mənalı veteranlar təşkilatı qəbul edirlər ki, bunlar hamısı ərazilərin, yəni respublikaların ərazilərin bölünmədən, yəni ərazi bütövlüyü çərçivəsində konfliktlərin həll olunmasını istəyirlər. O cümlədən bizim də istəyimiz əsas bundan ibarətdir. Bir də ki, Azərbaycan axı 2-ci Dünya Savaşında böyük töhfə verib, 80% müharibənin nefti ilə, həm silah sursatı ilə, həm canlı qüvvəsi ilə 124 nəfər Azərbaycanlı Sovet İttifaqı qəhrəmanı adına layiq görüb, minlərlə Azərbaycanlı SSRİ kimi böyük bir ölkənin ən ali orden medallarına layiq görülüblər. İndi biz bunları tanıtmaqla, bunları bir daha təbliğ etməklə və itkin düşmüş bizim çoxlu. Bilirsiniz ki, müharibədə 700 mindən çox Azərbaycanlı iştirak edib, onun yarıdan çoxu qayıtmayıb. Və çoxlu itkin düşən bizim əskərlərimiz, zabitlərimiz var, hələ bu günə kimi də onların taleyi məlum deyil. Biz əməkdaşlıq etməklə onların axtarışı ilə də məşğuluq. Biz bu yaxınlarda 309 nəfər Ukraynada itkin düşmüş əskər zabitlərimizi tapmışıq.
309 nəfər. Bu yaxınlarda, yəni nə zaman? Bukvalina bir 10 gün bundan qabağa Ukrayna Veteranlar Təşkilatı çıxışında bunu xüsusi qeyd elədi, o siyahını bizə təqdim etdi. Təqdim etdi. Sonra 206 nəfər biz Moldovada itkin düşmüş şəxsləri tapmışıq. Mən üzr istəyirəm, 309 nəfər dediniz ki, Ukraynada tapmışsınız, 206 nəfər Moldovada. Tapmışsınız Moldovada. Yaşayır yəqin ki də onlar. Yox, onlar itkin düşmüş, həlak olmuş insanlardır. Yeah. Amma onlar haqqında valideynləri bugün də itkin düşmüş kimi. Qəbirləri haradadır, harada həlak olublar, hansı şəraitdə həlak olublar, məlumatlar olmayıb. Amma biz bunları dəqiqləşdirmişik. Yəni orada da, həmin... Bəli, orada həlak olublar, onların qəbirləri, yerlərini müəyyənləşdirmişik. İndi orada biz onların abidələrinin qoyulmasını, mramur lövhələrinin oradan asılmasını, onların adlarının orada yazılmasını... Yəni deməyim nədədir, Cəlil müəllim? Yəni, belə deyək də, mən onu vurgulamaq istəyirəm. Ki, yəni, bax, bu həmin ki, itkin düşmüş şəxslər var idi, deyirsiniz ki, Ukraynada və Moldovada onların qəbirləri tapılıb. Bəli. Yəni, hamısının mı həlak olduğu müəyyən edilib, yoxsa yəni, onlardan bəlkə müəyyən müddət yaşayıb? Yaşayanlar sonra... çox az miqdarda, məsələn, xarici ölkələrdə yaşayanlar da biz tapmışıq, Polşada, Germaniyada, Böyük Vətən müharibəsində sağ olanlar var. Məsələn, Münxenin yaxınlığında bir Abermangau şəhəri var. Orada, məsələn, Şəmkirdən bir sağ qalmış Böyük Vətən müharibəsi 96 yaşında bugün də yaşayır orada. Vaxtilə orada əsir düşüb, orada, məsələn, Alman qızı ilə evlənib. Orada qalıb da biraz da indi o Azərbaycan dilini də biraz itirib o qədər mühit onu. Bəs siz bəlkə veteranlar təşkilatı olaraq bir təşkil edəsiniz bəlkə Azərbaycana gəlsin o. Onun Azərbaycana təbii ki təkliflər, zətlər verir amma onun orada övladları var, ailəsi var. Ona görə əlaqələr itib indi istəmir və onlar bir müddət o vaxtlarda onun ana vətənidir. Ana vətənidir. Ana vətənidir amma məsələ belədir ki onlar yaşamaq o mühitə uyğunlaşdığına görə nəsə həm də ki ailə uşaqları olduğuna görə ala bilsin ki əlaqə mə qohumlarını onlar məlumdur qohumları gedib onun qonağı olurlar, əlaqə saxlayırlar. Məyən Polşada belə veteranlarımız var. Ondan sonra Rusiyanın ərazisində, Belarus ərazisində yaşayan veteranlarımız, amma sağ qalanlar çox azdılar. Amma Kaluqada 24 nəfər, bu yaxında Podmoskovyada biz 24 nəfərin həlak olması barədə məlumat almışıq. Azərbaycan Nazirlər Kabineti xüsusi ora köməklik göstərdi ki, onların abidəsi orada ucaldılsın və onların familiyası mramur lövhəsinə qoyulsun. Və Azərbaycan yaşayan gənclər orada yaşayırlar və bayram günləri də onlara gül qoyurlar və fəxrlə deyirlər ki, bu şəhərlərin faşizmdən azad olunmasında azərbaycanlıların xüsusi xidmətləri olub. Təşəkkür edirəm, Cəlil müəllim gəldiniz və bir çox mənə maraqlı olan, bir çox yeni xəbərləri də öyrəndim. Bax, belə Veteranlar Təşkilatının sədri müavini Polkovnik Cəlil Xəlilov Real TV-nin studiyasındaydı və hərbi əməkdaşlıq, eləcə də veteranlarla bağlı bir çox sahələrdə müzakirələr apardıq. Görüşərik.